Salam, hörmətli izləyicilər, əziz abituriyentlər. 19 iyun tarixində aparılmış buraxılış imtahanı 11-ci siniflərdə. Sualların davamını təqdim edirəm. 11-ci sual loqarifma mövzusu bu formada iştirak edib. Baxaq. 4 üzəri. Loqarifma 49 əsasından 25 normalda bilirik ki, aşağıda göstərim. 49 7 üzeri 2'dir, 25 5 üzeri 2'dir ve xassəsinə göre 2 bölü 2 karşıya geçir. Qalır logaritma 7 əsasından 5, orada 2 bölü 2 1 eləyir. Yəni logaritma 7 əsasından 5 qalır. Vur logaritma 4 əsasından 7. Elbette ki, vurulur da yan yana. Burada 7'ler gedir, belə deyim. Qalır 4 üzeri logaritma 4 əsasından 5. Burada da 4 ile 4 gedir, 5 kalır. Ama elmi danışığa kalsa 4 ve 5 yerini değişir. Logaritmanın əsas eyniliyinə görə. Ve 5 üzeri logaritma 4 əsasından 4 kalır. Logaritma 4 əsasından 4 1 edər. Ve 5 üzeri 1, 5 kalır. Faiz mövzusu çok asan formada iştirak edib. 40% ədədlə ifadə edin. Biz bilirik ki, ədədin %1 hissəsinə faiz deyilir və 40% %40 kimi göstərilir. O isə 0,14. İndi adi kəsir yox, yaxud onluq kəsir. Orası problem deyil, ədədlə ifadə edin. Asılı variantdan ola bilər adi kəsirinə ifadə olunub, ola bilər onluq kəsirinə. Törəmə bu istiqamətdə olub. Sayılır. Buna bir A kimi baxsaq, abituriyent Katangens A'nın törəmə düsturunu tanıyır. 6 isə əmsalda olduğu kimi qalır. Katangens A'nın törəməsi mənfi 1 böl sinus kvadrat A, yəni sinus kvadrat 3x vur A'', yəni 3x'ın törəməsi. O isə 3x'ın törəməsi 3 edər bildiyimiz kimi, çünki 3 qalır x'ın törəməsi 1-dir və 6 3-ə vurulur, 18 alınır. Kəsrin sürətində məxrəcində isə sinus kvadrat 3x. Səhv etmirəmsə bu sual eynən, yəni eynən test toplusunda da törəmə mövzusunda var. Növbəti sual paralelogram bu formada iştirak edib. Paralelogramın perimetri tələb olunur və mənim iştiriklədiyim 3 bucağın sahəsi 7 kök altında 3 verilib və paralelogramın iti bucağı verilib, paralelogramın eni verilib. İndi uşaqlar, biz qaydalardan bilirik. Əslində, abituriyent bunu qaydalardan tanıyır ki, həmin 3 bucağın sahəsi ümumi paralelogramın sahəsinin yarısıdır. Bəli, bəli. Oradan giriş edirəm. Yəni, 7 kök altında 3 bərabərdir 2-də 1 S. Və S-i tapıram. Yəni paralelogramın sahəsini 7 kökdə 3-ü 2-yə vuranda çarpaz, 14 kök altında 3 qalır. İndi S-ə giriş eləyirəm. Yəni paralelogramın sahə düsturları arasında biri də budur. AB sinus alfa. Və bu düsturdan S-in yerinə 14 kök altında 3 yazıram. A yəni eni hansı ki verilib bizə 4. B yəni uzunluğu hansı ki axtarılır. Sinus alfa. Alfa yəni 60 dərəcə hansı ki bizə verilib. Belə. Və 14 kök altında 3 bərabərdir. 4 vur B vur sinus 60 dərəcə. Yəni kök altında 3 böl 2. Kök altında 3-lər ixtisar olunur. 4, 2 ixtisar olunur. B bərabərdir 14 böl 2, 7 qalır. Beləlik, paralelogramın perimetri tələb olunur. Perimetr 2 vur A plus B-dir. Yəni A qabaqcadan verilmişdir 4 paralelogramın eni. Uzunluğunu isə 7 biz tapdıq. 4 üstə gəl 7, 11. 2 vur 11, 22 alınır. Rasional ifadələr bu formada iştirak edib, kəsri ixtisar edin. Yəni, vurğulara ayırma istiqamətində, amma rasional ifadələr mövzusundandır. Normalda şagird kvadrat 3 ədlini əsl məktəbə qalsa, yəni 7-ci sinifə qalsa, vurğulara ayırma mövzusuna qalsa, şagird onu hissələrə ayırır və qruplaşdırma üsulu ilə vurğulara ayırır. Amma bəzi uşaqlara, yəni imtihan vaxtı çox həyəcanlı olur insan və onu parçalamaq biraz ağır gəlir insana. Və abituriyent bəzən bunu istifadə edə bilər. X çıx X1, X çıx X2. Hansı ki bunu 9-cu sinif dərsliyi də elə öz kitabında verir. Yəni bunu da istifadə edə bilər abituriyent və yaxud qruplaşdırma üsulunda istifadə edə bilər. Mən hissələrə ayıraraq giriş eləyirəm uşaqlar. 10X-i, yəni 6X 10X-i 6x. Burada
Üstü gəlmə olar yəqin. Ya necə? Yox. Parçalamanı düz demədim, üzr istəyirəm. Onu düz elə parçalamaq lazımdır ki, qruplar indi bildim. 12x çıx 2x kimi gəlin parçalayaq. Çünki qruplaşdırmada bizə o necə deyərlər alınsın orada. Məxrəcində də 11x-i elə parçalayaq ki, qruplaşdırmanı biz apara bilək. Gəlin onu deyəsən belə 8x üstə qal 3x kimi ayıraq iki hissəyə. Amma əslində o aşağıda verdiyim düsturma giriş daha asandı. Yəni orada fikirləşmə deyilən şey yoxdur. Beləliklə, belə qruplaşdırırıq birincini, ikincini, üçüncünü, dördüncünü. Burada da belə, burada da belə qruplaşdırırıq və məxrəcində 2x mötərizə xaricinə çıxarılır. X üstə gəl 4 qalır. Və üstə gəl 3 mötərizə xaricinə çıxarılır. X üstə gəl 4 qalır. Sürətində də 3x mötərizə xaricinə çıxarılır. X üstə gəl 4 qalır. Burada da mənfi 2 çıxarılır. Mötərizə xaricinə x üstə 4 qalır. Və sürətində x üstə gəl 4 mötərizə xaricinə çıxarılır və 3x çıx 2 qalır. Gördüyünüz kimi məxrəcində də x plus 4 mötərizə xaricinə çıxarılır və 2x üstə gəl 3 qalır. Beləliklə x üstə gəl 4-lər x üstə gəl 4-lər ixtisar olunur və 3x çıx 2 böl 2x üstə gəl 3 qalır sonuçta. Növbəti sual bərabərsizliklər mövzusu da normal iştirak edir. Model bərabərsizliyidir. Normalde bu tipi abiturient yaxşı tanıyır. Ya iki qat bərabərsizlik kimi aparırlar, ya da ayrı-ayrı. Mən ayrı-ayrı istəyirəm uşaqlar təqdim edeyim. Kiçikdir 5 kimi, bir de böyükdür mənfi 5 kimi. Mənfi 3x kiçikdir mənfi 5 və burada alınır x böyükdür 5 böl 3. Burada isə mənfi 3x böyükdür, mənfi 15 və x kiçikdir 5 alınır. Yəni 15 böl 3. Və bu, təbii ki, kəsişdirmədə, özür istəyirəm, kəsişdirmədə 5 böl 3-dən böyüklər, 5-dən kiçiklər, yəni x-in daxil olduğu aralıq budur. Amma şagirdimin yadında qaldığına görə orada tam əllərinin hasilini tapın tələb olunurdu. İndi o problem deyil uşaqlar. Tam əllərini cəm. Əsas odur ki, biz tiplə tanış oluruq və biz bu mövzunun buraxılışda necə iştirak etdiyini gözləyirik. Yəni, indi o rəqəm problem deyil. Aydındır mı? Bu aralıqda yerləşən tam əllər 5 bölü 3, təbii ki, 1 tam 3-də 2-də. Orada yerləşən tam əllər 2, 3 və 4-də. Onların hasili 24-də. İndi mən hasilini tapdım. O problem deyil. Kompleks, ümumiyyətlə mənim buraxılışda gözlədiyim kompleks de ehtimalda ən gözlədiyim mövzular sayılır. Burada bilirsiniz, abituriyent tangens fi bərabər de b böl a qaydasını çox yaxşı tanıyır. Argument orada fi. Bu z1 ədədinin argumenti bizə verilib 25 dərəcə. Yəni tangens 25 dərəcə bərabərdir b böl a bizə verilib. Bir de tangens z2 ədədinin argumenti, yəni tangens 65 dərəcə, z2 ədədinin argumenti 65 dərəcə verilib, bərabərdir. Sadəcə burada xəyali hissə əmsalı dedi, burada c-dir, həqiqi hissə əmsalı. Ona görə burada d böl c yazmalıyıq. İndi, Ebil, belə deyim, tərəf-tərəfə vuraq deyim. Başqa cürə də təqdim eləmək olar, danışmaq olar, mən deyim, tərəf-tərəfə vuraq. Tangens 25 dərəcə vur, tangens 65 dərəcə bərabərdir. B böl A, bur D böl C. Sol tərəfdə giriş proses var, yəni tangens 25 dərəcə qalır, tangens 65 dərəcədən giriş edirəm. Biz bilirik ki, tangens 65 dərəcəni tangens 25 dərəcə yazmaq olar. Çevirmə düsturuna görə 90 çıx 65, 25 adını dəyişir. Və tangens 25 dərəcəni tangens 25 dərəcəyə vuranda 1 eləyir. Trigonometriyanın eyniliyinə görə tangens alfa vur tangens alfa. Cavab verdi. Niyə? Çünki o bu formada tələb eləyir, maraqlı formada. Əslində o elə BD böl AC-dir, çünki BD-yə vurulur CA-ya. Yəni elə o BD böl CA-dır. O yüzden cavab bir. Fırlanma cisimləri bu formada iştirak edib. Elə bil, konusun doğranı verilib 2 kökü altında 5 və konusun hündürlüyü verilib 2 və konusun o kəsiyinin sahəsini tapın tələb olunur. Normalde konusun o kəsiyinin bu gördüyümüz 3 bıçaqdır. Yəni ABC 3 bıçağı.
Biz onu tapacıyı ikide bir ahşayla, çünkü hündürlüğü var, oturacağı indirilmiş hündürlüğü, sadece oturacağı tapmak lazımdı. Gelin gidip oturacağı tapak. Para bir x attım diye ki olcaya bir x attım ve x'i tabii ki biz Pifagor teoremine göre tapacıyı x orada kaydetti. Bak bu hiçbir zaman kaydetti de, yani onu abitüren normal tapabilir. Pifagor'a göre 2 kökte 5'in kvadratı çık 2'nin kvadratı ve 20 çık 4 16 ve 16'nın kvadrat kökü 4 olur. Bura olur 4 ve bunlar radyuslardı ve diğer tarafta 4 olur. Elbette o kesin oturacağı halihazırda 4 üstü gel 4 8'di gördüğünüz gibi ve oturacağı indirmiş hündürlüğü de 2'di gördüğünüz gibi. Böylelikle 8 alınır uşaqlar. Növbəti sual, mən adlandırıram bunu fiqurların sayısı mövzusu. Belə iştirak edib. Bir dairənin sayısı, hər bir dairənin sayısı 9 pi bizə verilib və biz bilirik ki, hamımız dairənin sayı düsturu pi r kvadratdır. Bunları beraberleştirirse pi r kvadrat beraberdir. 9 maraqlı formada iştirak edib, gözəl formada. Pi r gedir, r kvadrat beraberdir 9, r beraberdir 3. R üçlüsü təbii ki bu gözlə görsənən bir şeydir. Yəni 3 3 mərkəzdirsə belə toxunurlar deyə. Ve görünür ki açıq aşkar burada şəkildəki düz bucağının eni 6'dır. 3 üstə 3 çünki diametr 6'dır. Ama uzunluq isə 6 üstə 6 12. Yəni o şəkildən görünür. Burada qayda filan lazım deyil. O ki qaldı düz bucağının sayısı onu uşaqlıqdan bilirik. İbtidaidən bilirik ki eninin uzunluğunu olan hasilidir. Yəni 6 vur 12 bərabərdir 72. Növbəti birləşmələr nəzəriyyəsi. Birləşmələr nəzəriyyəsi də belə iştirak edib. Yəni var toplu da belə baxanda n-1 faktorial az olandır. O olduğu kimi qalır. n+1 faktorial idi ki biz n+1 vur n, yəni azaldı azaldı bir vahid, vur n-1 faktorial kimi yaza bilərik. Aydın məsələdir. n-1 faktoriallar gedir. İxtisar qalır n+1. Bərabərdir 20. O isə daha mötərzəni vurub açıb kvadrat tənliyə getmirəm. Elə şifahi n bərabər 4, çünki 4 vur 5, 20 eləyər. Hələlik bu qədər əziz şagirdlər, sağ olun, sizə vurulardır.